Uşaqlar, bilirsiniz ki, 30 il bundan əvvəl, 1992-ci il, fevral ayının 25-dən 26-sına keçən gecə erməni cəllatları bizim Xocalı şəhərimizi işğal etmişlər. Xocalıda 2000-dən çox əhali yaşayırdı. Faciə günü, bilirsiniz ki, ermənilər uşaq, qoca, qadın demədən, heç kəsə acımadan qarşısına keçən bütün Azərbaycan sakinlərini, Xocalı sakinlərini məhv edirdilər. Xocalı faciəsində uşaqlar, deməli, 613 nəfər həlak oldu. Bu 613 nəfərdən 63 nəfəri uşaq idi. Görürsünüz, hətta ermənilər körpə uşaqlara belə acımadılar. Bundan başqa, burada 70 nəfər qoca, 106 nəfər qadın və ilk Xocalı sakinlərini uşaq qəsd eləmişdilər, öldürmüşdülər. Uşaqlar onlara olmazın əzablarını vermişdilər. Və hələ də bu faciənin, yəni həmin sakinlərdən biz faciəni eşidəndə inana bilmirik ki, bunu insan törədibdir. Bunu bir olaraq insan deməyə də insanın dili gəlmir. Amma bu faciə baş verdi. Hələ də bu faciəni yaşayan, yəni o insanları biz tanıyırıq, onları eşidirik, dinləyirik, qulaq asırıq və bu cür faciənin törədilməsinə inana bilmirik. Bu haqqında, Xocalı faciəsi haqqında çoxlu şeirlər, kinolar çəkilib. Bu haqqında uşaqlarımız şeir hazırlayıb. Buyurun. Duz basızlar yarana, layla, Xocalım layla. Düşdün güllə borana, layla, Xocalım layla. Namərdi kim çağırdı, göydən ölüm yağırdı. Dillə demək ağırdı, layla, Xocalım layla. O qarlı, şaxtalı, müsibət dolu, gecəni hələ də unutmamışım. Körpə rayına yetə bilməyən, çarəsiz ananı unutmamışım. Qoca cavan baxmadılar, Allahdan da qorxmadılar. Neçə cana susadılar, qaldı analar yaralı. Can Xocalı, Can Xocalı. Uşaqlar, Xocalı faciəsində söylədiyiniz kimi yüzlərlə uşaq bu faciəni yaşadı Xocalı sakinləri. Bunlardan biri də Xocalıda həm 92-ci ildə 5 yaşı olan Mehdi Əliyevdir. O uşaq Xocalıda həmin gün başına gələn faciəni, biz video görüntüsünü danışmışdıq, həmin video görüntüsünü sizə təqdim edirik. Buyurun, baxın və görün Xocalının yəni başına necə faciələr gəlmişdir Xocalı sakinləri. Qadın uşaq qışqırmaq səsi gəlmələdə o qorxu üçünlərdə gözlərində çıqaranıq bir dağdır. Qadın uşaq qışqırmaq səsi ilə mahnələr. O mənim anasından çox. Birlə qartəqan o səsdən üçün də azam babam mənə ağzım meşə bir nə səs bıraxırsan yayır. Gecə saat 3-4 babam aradan işmişdi. Tutmuşlar ya babam əsiz. Babam deyir ki, mənim nələrim səsdir. Tək, tək, mən biz insandan açmışdı. Prostemdən məni açdı, bıraxdı. Yəni insandır, candır, canı var mı? Yəni onlar sizə deyim ki, yəni kiçik bir qiyamət idi ola, qiyamət. Yəni səni aparır küləyində, sənin küləyində durmaqdan daha. O 1-2-11 dəqiqədən sonra gəlir öldürməyə. Mən sizə bax həyəcan, bir yandan qorxunun həyəcanından insan bizə nəzər düşürür. Ölüm həyəcanı. Təsəvvürsən bir dəqiqədən sonra da ki, üçün söz deyirsən, burada əsərsən. Bir yandan da temperaturun, gecə şaxtalı havanı soyuğu. Yəni insanların çoxu inanın meşədə donduyoruz. O qorxunun o donduyoruz. İnsanlar var idi, məsəl üçün qadının sıvıcısına bir şeyin kişi var və məllər və qanat var idi. Hamı bu sözü bir yerə qoymuşdu ki, əsr düş, gör ki, düşün qanat səri atdırlar ortamızı. Hər il 26 fevral Xocalı soyqırımı günü bu uşağın görüntüsü sözün əsr mənasında ürəkləri bağlayır. Sanki bu foto qanlı qətliyəm haqqında məlumat verir. İllərdir, hər kəs kimi məni də bu uşağın aqibəti maraqlandırıb. Baku TV komandası bu uşağın axtarışına çıxdı. Onu görən boyda tapdı.
Xocalı qətliamında anasını, atasını, qardaş bacısını itirən 25 uşaqdan biri də Mehdi Əliyevdir. 5 yaşında ermənilərə əsir düşür. 33 yaşında hələ də yaşadıqlarını unutmayıb. Onunla bir müddət gedən danışıqlarımızdan sonra nəhayət müsahibə verməyə razılıq verdi. Çox gözəl ailəmiz var idi, çox gözəl sarışdağım var idi, baxca müəllim idi. Atam hürmətli adam idi, məsəlsin qardaşı incinəyə idi, kənd zəhmətlisi hürmətli adam. Qardaşlarım o kimi savadlı uşaqlar idi. İki qardaşım var idi, məsələn, bir qardaşım var, şair var, fəhlivan kimi şair. Çox savadlı idi, məsəlsin, dalələr fikirdi, 8-9 yaşında kubik qaldırdı, onlara kömək idi, deyilə fəhlivan kimi. Anamın bir dəfə axşam qoynumda yatmağım yadıma düşür. Yani böyle bir atam, benim atam böyle süründür adamın uzun adamıydı. Ya saç da adamıydı böyle. Bir defa akşam idi, geldi kapını açtı. Biz ikimiz de anlamamız.